2020-2022-ci illərdə Ermənistanda insan hüquq və azadlıqlarının pozulması, mülki əhaliyə qarşı qəddar münasibət, nümayişlər zamanı saxlanılan şəxslər, jurnalistlərə qarşı cinayət işi açılması faktları müşahidə edilib. Bunlar Azərbaycanın Hüquq Müdafiə Təşkilatının monitoring qrupunun Ermənistanda insan hüquq və azadlıqlarının pozulması faktları ilə bağlı hesabatında yer alıb. Hesabat yaxın günlərdə beynəlxalq təşkilatlara da təqdim ediləcək. Hesabatda bildirilir ki, insan hüquqları üzrə beynəlxalq təşkilatlar tərəfindən Azərbaycana qarşı hər zaman ikili standartlar tətbiq edildiyi halda, Ermənistanın erməni xalqına qarşı son 2 il ərzində antidemokratik, qeyri-insani münasibətləri isə görməzlikdən gəlinir. Xüsusən 2022-ci ildə aprel-iyul ayları ərzində Ermənistanda polisin nümayiş edən şəxslərə qarşı qəddar münasibəti, səs qumbaralarının istifadə halları beynəlxalq təşkilatlar tərəfindən görülmür deyə sənəddə vurğulanır. Göstərirlər. Amma harada da bu yüksək səviyyə? Bax, bu hesabat göstərir ki, haqsızlıqdır. Ermənistanda Paşinyan hakimiyyəti özünü demokratik hakimiyyət kimi təbliğ etsə də, hesabatda əks olunan faktlar onu deməyə əsas verir ki, onlar öz əməli fəaliyyətlərində demokratiyadan çox uzaq idarəçiliyi həyata keçirirlər. Ermənistanda olan pozuntu, insan haqlarının pozuntusu heç yanda olmuyor. Bu hesabatı istəyirik, təqdim edib bütün beynəlxalq təşkilatlara ki, Paşinyan deyir ki, mən demokratik dövlətdə yaşayıram. Böyünləri, bax biz onların nə cür demokratik dövlətdə yaşayan məsələsini bu açıqda yazmışıq. 802 nəfər cinayət işi açılıbdır Ermənistanda. Paşinyana qarşı, onun hakimiyyətinə qarşı jurnalistlərin belə deyək də, dilə gətirdiyi ağır təhriflər, belə deyək. Hüquq Müdafiə Təşkilatları Monitoring Qrupu olaraq beynəlxalq təşkilatları insan hüquqları sahəsində fəaliyyət göstərən qurumları Ermənistanda baş verən bu qeyri-insani münasibətlərə qarşı həssas olmağa və eləcə də ikili standartlardan uzaq olmağa çağırır. Vüsalə Vəliyeva, Pərviz İlqaroğlu, Space.